Parizat Qasımova bizim pediatrımız. Necəsiniz? Xoş gəldiniz. Mövzu nə olursa olsun uşaqlar bizim üçün hər şeydən önəmlidir. Uşaqdan söhbət gedirsə dünyanın o bir ucuna da getmək olar. Ona görə hər biriniz balalarınız üçün savadlı həkim, pediatr axtarırsınızsa Sumqayıt Bulvar Medical Center'a gedə bilərsiniz. Ulduz 52-25-ə yığara. Bir də Sumqayıt Bulvar Medical'da hər şey gözəldir. Bəmbəyazdır, bilirsiniz də müasir avadanlıqlardır, geniş xidmət. Amma bax bu xüsusi sevdiyim məkandır. Uşaqların bəli, sizin oturduğunuz otağın qarşısı, ora ayrı. Uşaqlar elə bir bağçadadılar. Neçə dəfə görmüşəm orada onların əylənməsini, oynamasını. Tək ki, yoxlanmaq üçün gəlsinlər. Amma son zamanla bir qorxulu virus var. Yeni bir virus yoxdur. Hər il üzləşdiyimiz virusdur. Qrip virusudur. Sanki daha çox mu yayılır? Sadəcə bilirsiniz necə, hər fəsilə uyğun müəyyən viruslar dominant. Bu kəskin respirator virus infeksiyaları, yəni tənəffüs yoluyla yoluxan infeksiyaları viruslardır. Sadəcə hal-hazırda deyək ki, influenza virusu, qrip A virusu daha çox rast gəlinir, dominantlıq eləyir. Amma onunla paralel boka virusu rast gəlirik biz. Respirator sinsizial virus, hansı ki 2 yaşa qədər uşaqlarda pnevmoniyalar, bronkialitlər verir. Bu dəqiqə sadəcə bu influenza A-B tip virusu, A virusu daha çox yayılmış olub. Əlamətlərin artıq bütün millət bilir. Təbii ki. Kəskin boğaz ağrısı ilə, əzələ ağrıları ilə, bədən baş ağrıları ilə. Mən evdə uşağı müalicə edirəm. Və onu da bir qeyd edeyim ki, temperaturu adətən bu virus zamanı idarə olunmur. Mən elə onu deyəcəkdim. Mən evdə müalicə edirəm, amma uşağın temperaturunu heç cür sala bilmirəm. Çünki son zamanlar ən çox bu şikayətdir. 3 gündür, 5 gündür sistem vurduram, neyinirəm, amma qızdırma düşmür. Niyə? Səbəb nədir orada? Bu virus, belə deyək, digər viruslardan fərqli olaraq daha çox mutasiyalara uğradığı üçün, yəni dəyişir. Və bu səbəbdən də influenza adı hər il yeni ştamlar əmələ gəlir. Bu yeni ştamlar da belə deyək, məlum olmadığı üçün orqanizmə daha aşağı tənəffüs yollarına daha tez ağırlaşmalar verir. Risk qrupları var təbii ki. Nədir? Və bu risk qrupları bu az yaşlı uşaqlardır, körpə uşaqlardır və yaşlı insanlardır. Çünki onlarda əsasən çox aşağı tənəffüs yolu ağırlaşmaları baş verir. Halbuki son vaxtlar biz hətta yəni böyük məktəb dövründə uşaqlarda da pnevmoniya ağırlaşmaları ilə bizə müraciət edirlər. Biz buradan müraciət edirik bütün valideynlərə. Ola bilər təzə-təzə zoğallı çay, nə bilim, hansısa dədə-baba üsulları. Bu 3 gün, 4 gün siz görsəz ki, effekti yoxdur. 48 saat xüsusən doktorumuz vurğuladı. Öz başına müalicəni daha doğrusu çox xahiş edirəm dayandırın. Çünki son zaman neçə uşağın pnevmoniyaya yoluxduğunu və artıq ağır müalicələr aldığına şahidlik etmiş oluruq. Onlar bizim gələcəyimizdir, sağlam olmalıdırlar, möhkəm olmalıdırlar. Burada yeni doğulmuşlara baxır Parizat xanım. Yəni 0-1 gün dünyaya gəldi. Ta ki 18 yaşına qədər hansı uşaqda nə problem olsa, heç Allah eləsin problem olmasın. Aparın boyuna baxsın, çəkisinə baxsın, ölçsün, bilsin, çıxsın, inkişafını izləsin və desin ki, nur topu kimidir. Götürün, aparın.